Siyasət nədir və niyə biz siyasətlə maraqlanmalıyıq? Bu mövzu hesab edirəm ki, önəmli mövzulardan biridir. Çünki Azərbaycanda, cəmiyyətdə, insanlar arasında kifayət qədər dəfələrlə biz belə bir söz eşidirik ki, bəs siyasətə qarışma, sənin siyasət nəyvə lazımdır? Siyasət sözü sanki kostyumlu yaşlı kişilər, bitməyən mübahisələr, politoloqlar, televiziyada çıxış etmək və s. Yəni, yalnız bundan ibarətdir. Bir çox insanlarımız belə düşünür. Amma əslində siyasət səhər içdiyimiz kofenin qiymətindən tutmuş, istifadə etdiyimiz internetin sürətinə qədər hər şeyi əhatə edən geniş bir anlamdır. Siyasət birbaşa bizim şəxsi həyatımıza təsir edəcək bir qaydadır. Qısacası siyasət bizim həyatımızın hər bir sahəsində yer alır. Adicə, uşaqlığımızdan tutmuş, uşaq pulunun verilməsindən tutmuş, uşağımızın məktəbdə təhsil almasına qədər, vaxtında sağlamlığının mühafizə olunmasında, səhiyyəsində, böyüyüb başa çatıb əskərliyə getməsində, instituta qəbul olunmasında, daha sonra işində, iş həyatında, evlənməyində, yaşlandıqda isə pensiya almasından tutmuş, adi dövlətdən pulsuz dərman almağına qədər. Yəni bir sözlə siyasət bütün həyatımızın hər dəqiqəsində, hər saniyəsində mövcuddur. Yəni qısacası, əgər sən siyasətlə maraqlanmırsansa, sən həyatıva qaydalar qoyan siyasətlə maraqlanmırsansa və siyasət masasında yoxsansa, deməli sənin haqqında qərarları başqaları qəbul edəcək. Sənin haqqında qərarları başqası verəcək. Baxın, bu günlərim Azərbaycanda uşaq pulu verilmir. Niyə uşaq pulu verilmir? Çünki sən siyasətlə məşğul olmamısan və siyasətlə də məşğul olan başqaları, məsələn, həmən o bildiyimiz və bir çoxunuzun təhqir etdiyi, söydüyü deputatlar siyasətlə məşğul olublar, deputat olublar, nazir olublar və s. və onlar da məsələn qərara gəliblər ki, uşaq pulu verməyək. Yəni onların qərarı əsasında siz uşaq pulu ala bilmirsiniz. Və yaxud da gündə bir qərar qəbul edir. Məsələn, ayına çıxır, qərar qəbul edir. Taksilər fəaliyyəti məhdudlaşdırılır. Məsələn, lisenziya alınmalıdır, taksilərin qiyməti qalxmalıdır. Nə bilim, filan şərtlər olmalıdır. Bu qərarı kim qəbul edir? Məsələn, 60 min taksidən 20 min taksiyə düşdü də say. Demək ki, 40 min, 50 min civarında taksi ilə məşğul olan vətəndaş işsiz qaldı. Və bunun qərarını kim verdi? Bunun da qərarını siyasətçilər verdi. Yəni, sənin, mənim, bizim maraqlanmadığımız siyasi qərar nəticəsində bu baş verdi. Və yaxud da ki, qiymətlər qalxır, amma pensiyalar, maaşlar qalxmır. Nəyə görə qalxmır? Çünki yenə də həmən siyasətçilər oturublar, yığışıblar, belə qərara gəliblər ki, biz ehtiyac yoxdur maaşları qaldırmağa. Çünki zaten Azərbaycan vətəndaşları siyasətlə maraqlanmır. Maraqlanmırsa, biz niyə onların maaşını qaldıraq? Yəni, çalışıram sadə, bəsit dildə sizə izah edeyim ki, əgər biz siyasətlə məşğul olmuruqsa, bu hazırda bizim yaşadığımız problemlər, şikayətlərimiz də heç biri düzələsi deyil. Daha da pisləşəcək, daha da çətinləşəcək. Çünki biz siyasətlə maraqlanmırıq. Yəni biz dolayısıyla deyirik ki, ay başda oturanlar, ay hakimiyyət təmsilçilər, ay deputatlar, ürəyiniz nə istəyir, eləyin, ürəyiniz nə istəyir, edin. Çünki bizə sizin etdikləriniz maraqlı deyil və biz hər şeyə razıyıq. Yəni, sən siyasətlə maraqlanmasan da, siyasət hökmən səninlə maraqlanır və maraqlanacaq. Bu səbəbdən də vətəndaşlarımız gərək bu məsələdə maariflənsinlər, gərək bu məsələlərdə daha aktiv olsunlar, siyasətlə maraqlansınlar, öz ideologiyalarına uyğun olaraq siyasi partiyalara yazılsınlar, üzv olsunlar. Çünki siyasi partiyalar nə qədər zəif olduqca onların təhsil imkanları da zəifdir, aşağıdır. Amma siyasi partiyalar nə qədər güclü olarsa, nə qədər onların üzv sayı, aktiv fəal üzv sayı çox olarsa, onların təsir mexanizmləri də güclənəcək. O baxımdan da mən hesab edirəm ki, siyasi mövzularla bağlı, siyasətlə bağlı insanlarımız maariflənməlidir, insanlarımız aktiv şəkildə özləri də araşdırma aparmalıdır, özləri də maraqlanmalıdır və biz də çalışacağıq ki, bu mövzuda belə qısa olaraq çıxışlarımıza davam eləyək.